Dayanacaqda itirilən dəqiqələr, sonda gələn sınıq salxaq avtobuslar. 96 nömrəli avtobusun problemindən danışırıq. Əslində, bu marşrutdan istifadə edənlər daha yaxşı bildi söhbətin nədən getdiyini. İllərdir ki, bu problemdə irəliləyiş yoxdur. Hətta son vaxtlar vəziyyət daha da pisləşib deyilir. 40 dəqiqədə gözləmişik. Bilmirəm, ay xanım, orada dispetçer var, müdüriyyət var. Bilmirəm, demək ki, şahidələm, demək ki, bir dənə bu 96-ya ögey baxırlar, çox gec gəlir. 16-12 olmaqdan 6 olur, biri də xarab olanda 5 dənə, 6 dənə qalır. Ona görə interval 22-28, hərdən yarım saat keçir. Bax, indi özünüz nümunə kimi burada dayanın, biri gəlsin, biri ilə o birisinin arasını sağda baxın, ölçün. Ondan ücə daha nəmdiməyə ehtiyac qalmayacaq. Görəcəksiniz ki, ən azı 22-dir. Biz də 96 nömrəli marşrutun dayanacağındayıq. İndi saat 14:44-də gözləyə görə avtobus neçə dəqiqəyə dayanacaqda olacaq. Saat 15:10-du, təxminən 25 dəqiqə gözlədikdən sonra 96 nömrəli marşrut dayanacağa gəldi. Amma hələ tez gəlib, yarım saatdan gec gələn vaxtları da var deyirlər. Çox-çox gec işləyir. 30 dəqiqə olur, elə olur ki, çox da gözləmir, 40 dəqiqə də gözləmişik. Lazım olan ünvana çata bilmirik vaxtında. Həmişə belə olur, gec gəlir, 90. Həmişə belə olur, həmişə belə olur. Belə gec gəlir də, amma yarım saat, 40 dəqiqə gözləyirik də. 1-2 dəqiqə dalaşmışam, görmüşəm, şofir neynəsin? İndi yəni avtobus azdır da. Səbəbi sürücülərdən də soruşmaq istədik. Problemi qəbul edənlər də oldu. Yəni maşınların xarab olması, yolların probka olması bundan. Azdır marşrut? Azdır, bəli, çox xarabdır. Neçə, indi xəttdə neçə avtobus var təxminən? 5-6, belə. Ona görə gecikmələr olur. Bəli, bəli. Təxminən neçə dəqiqədən bir hərəkət edirsiniz? 20 dəqiqədən, 15 dəqiqədən, yarım saatdan baxırdım. Avtobusdan qovanlarda. Bizə deyikləri heç yerdə interval vermir. Xanım, düşün, xayiş. Axı, neçə dəqiqədən bir intervalla işləyirsiniz? 15 dəqiqədən bir. Axı, biz indi 25 dəqiqədə gözləyirik, yəni indi gəlirsiniz? Bilmirəm, ay xanım, orada dispetçer var, müdüriyyət var. Avtobus sayı azdır. Bilmirəm, gedin oradan öyrənin. Təbii ki, dispetçerə də mikrofon uzatdıq. Xaş edin, mikrofon yığışdırın, mənə heç bir söz deyəm. Baxın, biz söz soruşuruq da, bir yaxınlaşardız. Bilmirəm, demək ki, şahid edəm, heç bir söz deyəm. Burada sərnişin dərdini deməyə yer də tapmır, nə əyani, nə qiyabi. Məsələn, bu daşıyıcıda qaynar xət çoxdan qaynayıb, quruyub. Hörmətli abonent, rəng etdiyiniz nömrə müvəqqəti olaraq aktiv deyil. Adi vətəndaşın əli çatmayan daşıyıcı şirkətlə elə vətəndaşın əli çatmayan nömrə ilə əlaqə saxlaya bildik. Hazırda 96 saylı müntəzəm marşrut xətti üzrə 10 avtobus 12 dəqiqəlik intervalla sərnişinlərə xidmət göstərir. Lakin gün ərzində paytaxtımızın müəyyən hissələrində nəzərə çarpan tıxac və sıxlıq səbəbindən avtobusların intervalında gecikmələr müşahidə edilir. Bununla belə sərnişinlərə vaxtında və keyfiyyətli xidmət göstərməyə çalışırıq. Amma yayda günəşin, qışda qar yağışın altında uzun-uzadı avtobus gözləyən sərnişini ofisdəki kağızlar üzərindən danışmaq qane edə bilməz. Real interval ofislərdə yox, dayanacaqlarda görünür. Məsələdə başqa məsul tərəf də var, yerüstü nəqliyyat agentliyi. Edə biləcəyi nədir? Avtobus xəttini sərnişini narazı salan daşıyıcı şirkətdən almaq və tender vasitəsilə daha yaxşı xidmət göstərə biləcək başqa bir daşıyıcıya həvalə etmək. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən bütün marşrut xətləri təhlil edilib və əhalinin ictimai nəqliyyata əlçatanlığının artırılması üçün yeni marşrut şəbəkəsi hazırlanıb. Marşrut şəbəkəsinin optimallaşdırılması ilə əlçatanlığın 90%-dən çox artırılması gözlənilir. Bəs 96 nömrəli avtobusda nəzərimizdədir. Yaxın vaxtlarda onun da sərnişinlərinin illərdir tarıma çəkilən əsəbləri qaydasına düşəcək deyildi. Lamiyə Xəqayniqızı, Vahab İmanzadə, ARB Xəbər.